Salam, xoş gördük əziz tamaşaçılar. Studiyada mən Elçin Rəhimzadə. Bugün olan ən vacib xəbərləri diqqətinizə çatdırırıq. Bugün Ümumdünya İfadə Azadlığı günüdür. Bu münasibətlə yazdığı yazılara görə 7 güllə ilə güllərindən mərhum jurnalist Elmar Hüseynovun məzarı ziyarət olunub. 1993-cü ildə BMT Baş Assambleyasının qərarı ilə təsis edilən Əlamətlər Günü Azərbaycanda da qeyd olunur. 3 may Beynəlxalq Söz və Mətbuat Azadlığı günüdür. 1991-ci il mayın 3-də Namibiyanın paytaxtı Windhoek-da regional seminara toplaşan jurnalistlər azad və müstəqil informasiya vasitələrinə yardımcı olmaq məqsədi ilə dünya hökumətlərinə mətbuat azadlığının və demokratiyanın təmin edilməsinə yardımcı olmağa çağıran Windhoek bəyannaməsini qəbul ediblər. Bununla bağlı BMT Baş Məclisi 1993-cü ildə mayın 3-də Beynəlxalq Söz və Mətbuat Azadlığı günü kimi qeyd etməyi qərara alıb. Söz və mətbuat azadlığı bir çox hallarda cəmiyyətdə demokratiyanın meyarı, ölçüsü rolunu oynayır. Söz azadlığının olmadığı, mətbuatın senzuraya məruz qaldığı cəmiyyətdə insan hüquqları da tez-tez pozulur. Məhz bu səbəbdən də bir çox mötəbər beynəlxalq qurumlar və demokratiyanın inkişafına xidmət göstərən təsisatlar müxtəlif ölkələrdə söz və mətbuat azadlığını daim diqqət mərkəzində saxlayırlar. Bugün münasibəti ilə mərhum jurnalist evinin önündə 7 güllə ilə güllənərək öldürülən Elmar Hüseynovun məzarı ziyarət olunub. Vəkil olmaq istəyən Ramil Süleymanov Real Partiyasının üzvü olduğuna görə Vəkillər Kollegiyasına buraxılmayıb. Vəkillər Kollegiyasının üzvü olmaq üçün Dövlət İmtahan Komissiyasının keçirdiyi test imtahanında 63 bal toplayıb, mərhələ adlayan Ramil Süleymanov son nəticədə vəkil ola bilməyib, çünki ikinci mərhələdən şifahi müsahibədən keçməyib. Özü isə deyir ki, Real Hərəkatının üzvü olması bir çox məsələlərlə bağlı tənqidi mövqeyi ilə əlaqədar keçməsinə imkan verməyiblər. Ramil Süleymanovun sözlərinə görə, ölkədəki reallıqları, yazılmayan qaydaları bildiyindən bu amillərin onun vəkillik yoluna əngəl olacağını dərk edirdi. Elə ona görə də ikinci mərhələdən əvvəl Vəkillər Kollegiyasının sədri Anar Bağırovla görüşüb. 2015-ci ilin parlament seçkilərində namizədliyim Real Hərəkatı tərəfindən dəstəklənmişdi. Bu amilin həmçinin bəzən Facebookda haqsızlıqlara etirazımı ifadə etməyimin praktik hüquqşünaslar qrupunun üzvlərindən biri kimi ölkədə nümayəndəlik institutunun ləğvi ilə bağlı qanun layihəsinə açıq və fəal şəkildə tənqid etməyimin hakimiyyət və onun yerlərdəki nümayəndələri tərəfindən hiddətlə qarşılandığını bilirdim. Bu səbəbdən də Anar Bağırovla birbaşa görüşmək istəyirdim. Mənimlə görüşdü və açıq şəkildə dedim ki, siyasi fəaliyyətim yoxdur, gələcəkdə də olmayacaq. Ancaq vəkillik fəaliyyəti ilə məşğul olacağım. Xahiş etdim ki, mənə şifahi mərhələdə süni əngəl yaradılmasın. Bunu Ramil Süleymanov deyib. Ermənistanda vəziyyət gərginləşir. Sarkisyan Kremlə çağırılıb, İrəvana hərbi texnika yeridilib. Sarkisyan Kremlə çağırıldı, İrəvana hərbi texnika yeridildi. Proseslər getdikcə gərginləşəcək, qarşıdurmanın səviyyəsi artacaq. Bu sözləri politoloq Qabil Hüseyindi deyib. O bildirib ki, artıq həm Köçəryan, həm də Serj Sarkisyan Putin tərəfindən Moskvaya çağırılıb. Orada olan Vardanyan və başnazir müavinlərindən biri də prosesə qoşulacaq. Yəni, bütünlükdə bugün Ermənistandan Moskvaya getmiş yüksək çinli şəxslər Ermənistandakı hadisələrin gələcək taleyinə qərar verəcək. Zənnimcə, Moskva çox ciddi surətdə bu problemlərlə məşğul olmağa başlayıb. Bu problemi də sözsüz öz ssenarisinə uyğun erməni xalqının əhval ruhiyyəsini, istəyini nəzərə almadan həll edəcək. Bunun baş verməsi artıq qaçınılmazdır, çünki artıq Paşinyanın baş nazir seçilmək hüququ yoxdur. Ermənistan konstitusiyasına görə bir dəfə namizədliyini vermiş şəxsin namizədliyi rədd edilirsə, o ikinci dəfə namizədliyini irəli sürə bilməz. Paşinyan da alternativ variantı əl atıb. O, xalqın etimadı əsasında formalaşdırılan milli həmrəlik hökumətinin yaradılmasını istəyir. Son xəbərimizi də diqqətinizə çatdırırıq. Britaniya öz offshore-larındakı şirkətlərin sahiblərini açıqlayacaq. Britaniya mayın 1-də özünün Kayman və Virgin adaları kimi dəniz ərazilərində şirkətlərinin sahibliyi üzərindən məxfiliyinin qaldırılmasına razılaşıb. Reuters agentliyi bu barədə məlumat verir ki, korrupsiya və vergidən yayılma hallarının qarşısını almaq məqsədi güdən hökumət planına görə bu 2020-ci ilin sonuna dək baş verməlidir. Rəsmi Londonun bu qərarı antikorrupsiya kampaniyaçıları tərəfindən alqışlanıb. Bugünə olan xəbərləri mənim təqdimatımda izlədiniz. Sağ olun, salamat qalın.